Çətin bir şey yoxdur. Hələ ki. Hələ ki. Hold me close till I get up. Time is barely on our side. I don't wanna waste what's left. The storms we chase are leading us, and love is all we'll ever trust. Yeah, no, I don't wanna waste what's left. And on we'll go. İki qardaş. Salam. Əziz, təzəndən. Daha sən bölmədin bunu. Salamdan girək. Hə. Bir daha. Sən masaj eləmirəm. Mən sən deyirəm ki, başda. Allah. Dəli bu təzədən başda. Hə. Deyirəm. Mən sən psixanda başlayaq. Yaxşı ikimiz bir yerdə olacaq. Salam iki qardaş kanalının möhtəşəm və aziz izləyiciləri. Bu gün nə edirik? Bu gün sizlə qaldır baxaq. Pomidor yumurta pişirmirik, belə fırlatırıq. Al, nə pişiririk? Pizza pişiririk. Ayrıca ilə danışarıq. Getdik o tərəfə, dava gəl. Deməli, uşaqlar, əvvəlcədən bunu deyim, yadda qalsın. Bu Bacı eləyir. uşaq eləyib, yəni ona çox fikir verməyin, oraya takılmayın. Ha, deməli belə, nəyimiz var? Lavaşımız var, sasqamız var. Süt. Değildi. Ha, sütümüz var. O xaldenklər sorsacaq. Mayonez var, süt var, Holland pendir var, yumurta var, yağ var. Ha, bir də ki, su var. Bir irəliləyici sizə göstərəcəyik. Biz bunu da tam bilmirik, bir də videosuna baxmışıq. Elə baxıb düzəldiririk. Bilmirik axırda nə alınacaq. Siz də bizimlə... Nə düzəldirik? Pizza. Demişəm pizza. Hə, dedik, hə. Ayşə, pizza. Pizza düzəldicinə bir yerdə. Videonun irəliyən dəqiqələrdə sözü görəcəksiniz necə alınır. Evdə elənməsi rahat. Xəmir olmadan. İndi o ili özümüz görəcəyik. Hə. Xəmir saat belə yoğurma, lavaşla rahat bir şeydir. Nə edəcəyik? Belə. İkinci yaxın gəlmiş. Bu lavaşı xırda belə doğramalıyıq. Doğramaq işlən sən də yaxşısan, yox? Eləyərəm. Gözlə bir dənə. Ha, belə doğrayacağıq, sonrasını lavaşı yumurlarsınız, sonra belə dar doğrayırsınız. Çətin bir şey yoxdur. hələ ki. Hələ ki. Aha belə, indi neymiş? Bundan sonrakılar sən deyirsən. Sağ, bir dənə şey məli, bir dənə şey sən, yaxşı? Okey. Videonu saxlayın, bunları kəsək, elə başladaq sizə. Aha. Okey. Eləmirəm, gözləyirəm bəyan atsınlar. Az qalmayaq da indi burada. Gözlədik, ona gəldi. O vaxt isə şəbdəm çək. Çox ideal. Bəncələrə də. Atam. Hayır, yox. Həki olmadı. Məncə kifayət qədər vaxt oldu. Oğlanlar yenəsə pişirəndə, məsələn, 10 dənə saskı eləmişik özümüz deyil. Biz bu indi pizzaya qatanda olacaq 5 dənə, 4 dənə saskı. Saat da, deyim saat da. Saat. Gətirmirəm. Yenə deyir, amma bu şeyləmir, bu uşaq idi, şeyləmir. Nə biləmdir. Saat 2:14 dəqiqə. Gecə vaxtı pizza yedir, axı zor yedir. Bu milsə bəyəxtdən ağacaqan, mənə açsam pişman edir. İndi birazdan videonu söndürəndən sonra qəddar sədə ortaya çıxacaq.
Sərdən dəvliyi indi kəşf elədik. Hamısını üst-üstə qoyun kəsin, en şey olur. Hə, məqsəd indi. Hamısını üst-üstə qoyun eləyin. Bizim kimi bir-bir eləməyirsiniz. Bizə biraz geç çatdı. Sizə tez çatsın. İntiqam alındı. Bayaqki milçəyə ağzına da bir dənə Osmanlı şilləsi keçindi. Öldürmədi ama. Aldım atdım bayrağı. Əslində olan. Müəllim peşmansınız. Hə, biz elədiyimiz ən hərəkətli hesab peşman olmalıyıq. Qadan alır. Gətir. Çək mənə. Deməli, bunları doğru qurtardıq. İndi yumurta qırırıq. Videoda göstərilənən biraz Onu qoy taxtanın üstünə. Ha. Videoda göstərilənən çox elədiyimizə görə paput eləyirik. Siz də paput eləyin geçsin. Həm 2 dənə, 3 dənə, 4 dənə. Baxın da çox da olmasın. Olmasın. Bir qırma. O TikTok var. Qoy muskun arasına, gör muskun da qıra bilərsən onu. Kim buralarına gidiyor musun? Eləyə bilərsən? Ediyərəm. O sən yesmək. Eləyə bilərsənsə eləmədi onu da. Ediyərəm. Yaxşı. Neyiniyim? Elə görə nə olur eləyə bilər. Elə ki qırlandı içinə düşdün o şeyin. Ha elə çox maraqlı gəldi. 50 şeyə vurmama. Şkafa vurma. Bazarızıq mı? Vay çətiniymiş. Gördük ki değilmiş. Gəlməyən də. 50 çək bir əl elə. Bu içəri basmır ki. İçəri basmadı o deyirəm də bir əl elə. Ay yox. Güclü biceps lazım. Əx sənin qolun ağrıyır, mən qolum daha çox ağrıyır. Davay. Oh. Qırmızı almış. Sıxandan sonra 800 gəldi. İntiqam alındı. Ha ikisi. O birisi mənimdir. Hə? Всё. Onu mən eləyəcəm dayı. Mənim haqqıma girdi. Neymiş? Mənim haqqıma girdi. Bu olan mən qıracaqdım. Gəl. Onlar Gözə qarışdırıb bir dənə. Qarışdırırlar sənə. Allah. Mama. Zəhmət olmasa bir dənə bura baxa bilərsən. Yerlər təmizləndi. Yəni problem qurtardı. Bizdə problemlər qurtarar amma yumurta qurtarmaz. Ha, bu arada bu videoda nə öyrəndik? Deməli yumurtanı elə sındırmaq olmurmuş. Onu bildik. Lazımsız məlumatlara bunu da ekləyək. Part 5 olsun. Всё. Yumurtanı elə sındırmaq olmurmuş. Çıx da, bunu düşərsən. Met qazıldıq. İndi nə alırıq? İndi bunu bir dənə. Bu sənin idi. Saxla indi. Okey. İndi bu qarışdırmağa çalışırıq. İki dənəsini qarışdırsan. Mikrofon yoxdur qardaş. Məncə daha rahat olur. İkisinə qarışdırsan. Bu arada uşaqlar bizə like atın, abunə olun ki, mikrofon ala bilək. Mikrofonumuz yoxdur, mikrofonumuz. Mikrofon qoy yerə. Mikrofon yoxdur. Mikrofon 150 manatdır. Gəl bunu su tökək. Rahat qarışsın. Bizi götürək. Oradan bir stəkan. Stəkan, stəkan burada. Açan biri. Niyə? Ona 2 kəlmə söz deyərəm, öz-özünə açılar. Nə açdı? Çalış biraz o kücdə hərəkətlər edər ki, bir tərəfə heç nə düşmürsən. O tərəfə geç, yaşa. Üç nəsə var mı açmışam? Demə bax. Bu deyilən. iPhone dedir, yoxsa belə yaraşıldı. Evet, neden öyleyse değil. Abi deşmeye lazım, hiç deşmedim ben. Sen görüm. Ha. Ağzına ya dolu da yani. Dolu diye bir söz sadece deşmemişim tamam. Video uzanmasın diye ama belirde daha çok uzandırmış. Neyse bir şey istiyorsun. Yerə də tökülür, zor. Karıştırak. O xəmir halına gəldi. Ya, otur şu yerine. Oturuşur. Demiş, onu dağıtmayaq deyəcəkdim, tam deyəcəkdim ki, qanımdan olandı. Dağılma aslında Tanıyıram. çok çətin bir şey değil. Yumurta kırırsınız. Bir stəkan süt dökürsünüz. Çox çətin bir şey deyil, imkansız. Bizim üçün imkansız. Böyle karıştırırsınız. Hara gedib.
Uşaqlar biraz daha çox like atın. O kamera tutan şeydə daha qolumu istəyirəm biraz. Yok ama bilmem necə görsənsə, kamerası çox gülməlidir. Bir gün kamera arxası videosu paylaşarıq. İndi kamera bağlayıb güldürəcəm. Haydi. Buradan. Bir-birlərə səslənirəm. Uşağımız evdənsə pişirmək istəyərdə, məsələn, tutalım. Biz nə pişiririk ya? Pizza. Pizzaya tutan bir stəkan süd qatılırsa, ona 2 stəkan süd verin. Mən də böyle işliyorsun. O tatlıymış ya. Ne tatlı da. Çok tatlı. Bezat. Onca biz həmişə nəsə pişirəndə pişirib qutanın sonra yemirik, doyuruq. Biraz yaxından çəkin bunu. Belə qarşıdan yerdə qarşıda baxaq. Qarşıdan bilməmiş bir abilərimiz. Neyse bunu qarşıdıraq biz videonu yədəsək. Aha. Saskalan da orada. Neyse. İndi sizə bir bu şey ha. Aç onu tavaya taxıyaq. Sizə bir dəqiqə elə bir məlumat verəcəm ki, hamınız mənə abunə olacaqsınız. Bunu heç bir YouTuber istəməz yəni. Heç kəs. Heç insan qardaşı belə fikir edəyəməz. Mənim məlumat nədir? Bizim satmır. Bir dəqiqə gözlə. Gətir. Deməli uşaqlar. Ged axı biz get o qardaş özü bitirmə. Ay görüm. Çəkiliş açısı. Aha. Bunu yavruza saxlayın, bu çox vacibdir. Tavan altı yanıdırsa tavaya toxunmayın. Əlinin yanma ehtimalı çox yüksəkdir. %90 %99 olur. Göndərdim şimdi sizə. Bu nə şəst qaynadı? Bu el olmalıydı. Neyse əvvəlcədən istədilmiş. Ha, o nə idi? Bu bir işarətdir. Yəni mən sizə məlumat verməliyəm. Tuvokda qoşulanda ona da. Nəysə, bu başqa. Qoy görüm. Toxum məcasını Yanlı vəziyyətdə qoymayın. Bunu qoyun. İsinən toxuya qoyun bunu. Yağ ərisinin xodu ilə. Orada gedin pomidorunuzu istidən. Pomidorunuzu, saskanızı, kalıpsanızı doğrayın orada rahat. Sıxmışam bu pizzanı. Gün ortadan sıxıram. Saskaları doğrayırıq. Gəl mən yaxından çək. Göstərək necə. Deməli, incə doğramayın. Belə biraz böyük götürün, belə 2 reis sür belə qoyun, rahat doğrayın. Biz bax belə götürün ki, çünki yığılır axı bir pizzə pişəndə yığılır ona görə. Bir də ki bıçaq kəsir, ehtiyatlı ona bir şey. O elə tutarlar. Video bağlanırsa o yerə düşən sask ağzımıza gedir. 100%. Belə. Hamısını doğrayaq, sonra bir də başladıq. Deməli bunları tökürük bura, doğradıq. Bir də ki buna istənilən qədər su tökün, elə də çox tökməyin, normada da özünüz biləcəksiniz belə. Qaydaya yəni kimi. Neysə bunları tökək bura. Orada bir dənə pomidor. Şeysə. Pomidorlarımızı belə qəşəng doğrayaq. Yumru. Yumru. Nə çox nazik, nə çox qalın normasında. Düzləməsinə doğrayıq gedir. İndi saxlayaq videonu, bunu doğrayıb bir də başladıq. Deməli nə edirik o deyil hə? Havaya atdıq. Çox saatım şeyləm deyil, dostlar. Yerə dağıtmadan. Bunu yerə dağıtmadan bunun içinə tökməyimiz var ha. Bizim üçün başarılı yəni. Всё. Video saxla köbələ. Deməli yuxarıdan çəkim görsünlər. Bu mənə qəşəng yayırıq.
Onun səsi mənə atır. Deməli indi birinci belə aralarına saldırıq ki, qəşəng olsun. Bax belə salırıq aralarına. Sonra üstünə ketçup, mayonez, sonra yenə üstünə bəzək kimi qoyursunuz. Bu daha dadlı olsun deyə bilirsiniz belə aralarına qoymağa. Və aralarını qoyaq, videonun mayonez çıxan yerin, üstünü bəzəyin falan eləyən yerin çəkərik. Deməli, mayonezimiz çıxacaq, amma vəcib bir şey deyim. Gəl göstər bana. Deməli, bu yağları da qoymuşuq ki, daha yaxşı pişsin. Anladınız? Yəni nə qədər... Yəni yeyəndə sürüşsün. Həri. İndi mayonezimizi sıxaq. Əvvəlcə belə-belə sıxacaq, sonra belə-belə nəsə bir şey eləyəcək. Çox da profesional deyirəm bu konuda, amma... Mayonezdə belə oldu. İndi gedirik tvorkadan nə keçirməyə? Olan bilirəm. Ola ben torkadan çıxar ki. İndi bunları belə düzək. Bir də bir məlumat vereyim. Pomidorları gəl mənə göstər. İçlərinin belə sulu yeri olur. Oranı çıxardın, çox sulu olmasın bizə. Yəni onları çıxarmaq lazımdır. Yəni, burada deyək. Biz bunları düzək. Sonra bir dənə başlayalım. Artıq hazırdır. Qoyuruq şeyə. Tovkasını çəkə birəm. Dəşəm. Gözləyin indi bu pişsin. Gözəl. Kamera xası. Mayonez olsa daha yaxşı olardı. İmkanı. Hı. Şu var bu. Olan pendiridir. Bu hamısı eləcək. Ha? Bilmirəm. Bu olan pendiridir deməli. Bu diş eləcək. Aha o dişlə. Bu Biraz indi iri dişlə. Torkadan. Aha. Düz. Torkadan Keçirdəcəyik. Torkadan keçirdəcəyik. Adam həmədim. Torkadan keçirdəcəyik. Torkadan. Hə. Torkadan keçirdəcəyik. Bəs qəz adı var, Hə. Torkadan keçirdirik. Keçirdəcəyik deyədik ki, keçirdib qurtarmışıq. Hə, belə. Abi gələn yerdən yadımdan çıxmıyor. Saat. Yəni sizə göstərim nə qədər vaxt ərzində proses baş verirsə. Əslində normalda bu 4 dəfə daha sürətli olmalı. Söhbətdə biz var. Video çəkirik deyə biraz yuvarlıq da. Normal olaraq. Elədir, olsun. Deyirlər bu ağız qanad milçək Gəl. yaxın duranda səni istəyirmiş nə? Belə bir şey söhbət var. Hadi mən sizə deyirəm yandan sonra. Hə. Deməli istəyirsən deyə mənim qanımı içməlisən. Gəl. Sən oxşayacaq, o bir dənə söhbət var, deyir. Bir dənə kişi balıq tutur. Bir nəfər gəlib deyir ki, şeydir. Bəs sən niyə balıq tutursan? Bəs qalib deyir ki, bəs balığı sevirəm də. Bəs sonra o birisi qalib deyir ki, bəs sən necə balığı sevirsən də indi balığı öldürürsən, yandırırsan, yeyirsən sonra. Sən balığı yox edir. Özünü sevirsən. Ha, bu da elə. Mən sevmirim, bu da qarnını sevir. Çox nifrət edirəm, dağıtmadan da sonra. Atmalıyıq. Qaynar da çəkmalıyıq. Gəl belə bir dənə içərdən görürsünüz çəksin. Məncə yaxşıdır. Belə. Allah pendiri. Dən belə yaxından çəkim. İndi bunu qoyaq peçə. İndi 12 dəqiqə, 15 dəqiqə almalıdır şeydə. Torkada. Bu arada o xəmirin azı olmalıdır. Biz xoşduruq deyə qalın elədik. Niyə? Çünki biz doymuruq, biz iki qardaş doymuruq, çətin doymuruq, olsun qalın elədik. Bu arada ki, pişənə qədər sizə lazımsız məlumat verim. Mən bu həyatda ən çox sevdiyim 5 yemək sayacağım indi sizə. Çox sevirəm, özüm ölüm. Soğutma yumurta, glazok,
kartoşka yumurta, pomidorlu yumurta, şirin yumurta. Bu 5 dənə yemək mənim ən çox sevdiyim yeməkdir. Yəni aranızdan kimsə məni görüşə çağıranda yumurta yeməyə çağırırım, məsləhət görürüm. Axşam yeməyi, səhər yeməyi görürüm, fərq eləmir. Gecə yeməyi, hamısında yumurta, yumurtaya açıram. Belə. Deməli, artıq pişdi biz zaman sardaq. Uşaqlar qoxusunu ala bilirsinizsə yoruma yazın. Mən də bilmirəm nəsə yorum yığım. Gəl mən yaxından çək bunu. Dalmayım. Belə. Yəni bunun bir dənə boş qabalaq məncə. Boş qab. Düşür. İndi sizə çox çətin bir sual verəcəm. Kim burada pizzanı tapa bilsə, ona bizdən 5000 manat. Yox əşi. Yox, hər şey. Uşaqlar indi biz elədik. Normalda mama ilə daha yaxşı olurdu. Biz elədik. Biraz- Daha yaxşı oldu. Əsas dadıdır. Yox şey, Ultra Pro Max pizza. Yaxşı Ultra Pro Max oldu. Siz həmişə yaxşı yemisiniz? Yaxşı Ultra Pro Max görməmisiniz? Bu yaxşı Ultra Pro Max-dır. Göstərir ki, onlar da belə olur. Yəni mən bax insanlar da belədir. Görüşə fikir verməyin. Əsas içi gözəl olsun. Bu arada nə mənim? Bu arada lazımsız suallar 5. Bu sual verirəm, yoruma cavabını yazın. Qarpız deyirlər tərvəzdə düz deyil. Yox, bəs niyə qarpızdan xiyar dadı gəlmir? Meyvə dadı gəlir. Bu mənə biraz qaranlıq qalır. Onun bir dənə mənə bir şey gəlsin. Yorumlara yazarsın, görün niyə olur. Pizza bu cür gözəl görsən, insan toxunmaq istəmir. İnsan aradan baş yazandır. Bacardığımız qədər artıq. Bizim indi bacardığımız budur. Deməli burada nə öyrəndik? Xəmir deyil, nə lavaşı eləmək lazımdır, az eləmək. Az eləmək lazımdır. Biz çox elədik. Biz çox Abartdıq biraz. Amma mən dediyim kimi, mən belə görmüşəm, belə öyrənmişəm, belə bilirəm, belə gedəcəm. Əsas dış görünüş deyil, əsas içidir. Təs bunun qəlbi təyi, tək bunun şu hardan başlayacağımı tapdın? Əsl odur. Götür bir səni götür. Ha, bunu. Götür də götür mən. Benim bunu var. Apsaq da var idi. Var Uşaq, imiş. bir videonun daha sonuna gəldik. Ümid edirəm çox dadlı bir video oldu. Başqa bir şeyim var. Sözüm. Başqa bir sözüm. Tadına baxın. Neyse. Dad haqqında yorumun. Hemen bak. Yəmmərəm bugün. Həqiqətən yaxşıdır. Mən normalda ekran qabağında yemək yeməzdim. Postu ilk dəfədir ki, hiss edirəm ki, sizin nəfsinizi çəkməyəcək. Buna əminəm, ona görə deyim. Yox, həqiqətən yaxşıdır. Həqiqətən yaxşıdır. Görünüşə yox, dadına baxmaq lazımdır. Bəxtim bəs mən nə deyirəm? Qutaraq bunda. Qutaraq. Bir videonun daha sonuna gəldik. Bir videonu daha yekunlaşdırdıq. Ümid edirəm bundan sonra pizza yeməzsiniz. Bir like, bir abunə. Hərədən bir like, bir abunə, bir də xoş yorum. Yazın ki, gələcək səfər bəlkə sizin Napolyon pişirmə öyrətdi. Bizə öyrətdi belə şimdi. Hold me close till I get up. Time is barely on our side.